parlar. Cibinə nəsə qoyub girməz məlum. Belə belə tutsun. Ya bu absurd da cibində nəsə mən güya. Alsam o dəsmalı verim. Ay sağ ol. Hadi salma da, salma istəyirəm. Belə belə gir. Elə gir, elə gir. Elə gir. Yəni çalmışdım, belə çıxdım, belə çıxdım. Nəsə vardır, amma qayıtmayaram, qaytararsınız amma soyuqdan donmuram. Yazdırırsan kim çağırırlar, hansı polis? Yox, belə bildiriş yazıblar belə. Gəlbədə, heç bir səbəb qeyd olunmuyor. Bir də Üstünə baxın da çağırış yerinə baxın. Onu bizə heç kəs deməyib, sadəcə bir bildiriş veriblər. Kimsə bizə yaxınlaşsın da aydınlıq versin bu zəhmət olmasa. Sizin səsiniz eşidilmir demək olar. Bizi kim göndərir? Deməli, Bakı şəhər Nizami rayon polis idarəsi 25-ci polis bölməsi. Burada yazılır. Nizami rayon polis bölməsi. Nizami rayon polis idarəsi 25-ci polis bölməsi dərsi Nizamidir. O yazıb ki, siz deməli saat 4-dən 6-ya qədər Bakı şəhər baş polis idarəsinə dəvət olunursunuz. Yazılmır bana. Onu siz istəyirsiniz, bir Elmir Hüseynovla dəqiqləşdirərdiniz. Nizami rayon 25-ci polis şöbəsinin rəisi. Onda belə çıxır ki, bu çağırış vərəqəsi bizə qanunsuzdur. Yoxsa iki nəfər ayrılır. Cibir xan nə deyilə? Deyir ki, burada yazılmalıdır ki, bizi hansı polis əməkdaşı gözləyir. Orada da yazılmadığına görə, yəni bu bir qeyri-müəyyən bir bildirişdir. Saxtadır bu? Xeyr, saxta deyil, sadəcə yəni, burada yazılmayıb və özləri də bilmirlər. Sarılıq qavul edən yoxdur. Yəqin bu şey olmaz da, polisin qaçmaqı sayılmaz yəqin. Yox, biz qaçmaqı gəldi, onlar bizdən qaçmaqlar. Yəqin bu hesab olunmayacaq da, polisin qaçmaqı. Buraxılandan sonra bu analog olmayan şeylər baş verir. Bu da onlardan biridir. Ziyarət edəm. Əvvəl çağırırlar, buraxmırlar, sonra indi çağırırlar, qəbul edirlər. Qəbul edəmirlər, nə dedilər, nə deyirlər? Bilmirəm, kimsə deyir xəyanət müməkdəsizə verilməməlidir, kimsə deyir düzgün verilməyib, kimsə deyir... Təzə şey, təzə üsulü deyəsən də, əvvəllər çağırırlar, buraxmırlar, indi çağırırlar, qəbul edəmirlər. Gəlin, gedin, gəzməyə çağırırlar. Elə bilə ziyarətə gəlmiş olarsında həm də. Artıq deyə, bu cür gəliş istəmirlər də yəqin ona görə. Belə gəliş lazımdır, öyle, ona gördü lazımdır, öyle bilmək. Kimlə görüşə bilmək? Heç kimlə görüşmədi, orada növbətçi polis var idi, dedi ki, o deyir ki, gözlüyün gələrlər, amma məncə gözləməyin əhəmiyyəti yoxdur.
Yəni çox gözləməyə əhəmiyyət yoxdur. Bura gəlməyə əziyyət verdilər. Bir də yəqin o da gözlədi bir də əziyyət verməsilə. Çünki belə gəlişdən ora buraxmayacaqlar. Buraxmağın onlar üçün heç bir əhəmiyyəti yoxdur. Baxı kağız. Amma yol pulu verməzdilər də. O kağızı Nizami rayon. Nizami rayon polis tərəfi yazır. Amma orada yazılır ki, baş polis tərəfindən çağırılır. Növbəti də deyir ki, belə sonra vəkil zəng elədi, o da deyir ki, bəs avar elədilər. Nə bilim. Yəni hələlik gözləmək məsələt görürlər. Bilmirəm, orada növbətlidir. İndi görək kim ki gələcək, gəlməyəcək. İndi polis dedi biraz gözləyir də. Qapıda duran polis yaxşı söhbət elədi. Nə eləməyi planlaşdırırsınız bundan sonra? Yolsuzla ki sən qayıtsın. Bu təzə metoddur da. Yəni bayramın həbsdən sonra bayaq deyirəm. Yəni analoji şey, analoq olmayan şeylər baş verir. Həbsdən çıxan adamı 15 gün sonra tuturlar. Sonra onun qarşısını almağa belə çalışırıq. Mən buna məcburam. Belə olmasa heç hoşuma mən də tutulacaqdım. Mən onu fikirləşirəm. Belədə də yəqin çağırmırlar. İndi bilmək çağıracaq, çağırmayacaq. Mən gözləyirəm ki, çağırmasınlar. Gözləyə-gözləyə burada gəzdik, getdik. Pulsuz tur təşkil edəcək. Heç olmasa gəlib desinlər ki, daha get, yəni şey. Bura kimi çağırırlar adamı, qabağa çıxıb salamlaşıb görüşüb eləsinlər. Bizi buraxmayacaqlarsa ora çağırmayacaq. Yəni məni qəbul etməyəcəklərsə çağırmayacaqlar. Yəni nə güman edirsən, nə düşünürsən? Bundan sonra səni yolda tutmağa çalışacaqlar bayram kimi və polisə müqavimət göstərməkdə ittiham edəcəklər olsa? Hə, orada da... Yəqin də da... Növbəti, nəsə qismət söhbəti. Praktikada belə şey əvvəl görmüşsünüz? Bilmirəm, indi girək, kimsə gəlməlidir bizə gəlməlidir. Sizə dedilər ki, gözləyirəm. Vəkil yox, anası ilə. Vəkil anası ilə deyir. Vəkil siz necə olursa orada? Anası. Şura buranı boş saxlayın, xahiş edirəm. Kim nə çəkirsə aparsa oradan çəksin. Aşağıdan boş. Xahiş edirəm, aşağıda. Qapının ağzını boş saxlayın, xahiş edirəm. Sizə ki, girib çıxan əməkdaşlar. Vətəndaşlar girib çıxmasın. Müəllim. Nəyə səsə tələb eləyirsiniz? Göstəriş belədir ki, anası İlyas İbrahimdir və anası. Vəkilə necə mani olursunuz? Niyə mani olursunuz? Göstəriş nədir onu göstərsin. Bir dəqiqə aşağıdan çəkin. Deyildi ki, aşağıdan çəkin xanım. Çəkin, çəkin. İlyas İbrahimdir. Qapının ağzını boşaltın. Qapının ağzını boşaltın. İlyas İbrahimdir. Göstəriş belədir. Göstəriş belədir. Çəkilişə mani olan yoxdur. Deyildi ki, durun işə. Hansı bir yolda buranı boş saxlayın, heç bir şey olmaz. Aşağıdan çıxın. Tamam, yolu sən gedib çıxın. Sən bir dənə zəhmət olsun aşağı. Orada nə qədər istəyirsən? Sən burada mane olan yoxdur. Buranı bir şey eləmədə, bir şey yaratdı. Tamam, oradan çözün çəkin, yolun yapar mısın? Qarajın daxildir, öz qapının ağzı. Qiyas İbrahimi kim qəbul edəcək içəridə, kimdən görüşəcək? Heç kimin adı qeyd olunmuyor bildirişdə. Masanın üstünə nə tutacaq? Bu da. Bunlar buraxmasalar içəri girəcək, buraxmasalar. Siz necə də bilirsiniz? Yox.
Vəkilsiz gələcəksən? Gələcəksən, vəkilsiz gələcəksən, gələcəksən. İcazə verdilər mi vəkilin keçməsinə? Bəli, bəli, icazə. Qapın ağzını təmiz boşaldı, qapın ağzını. Əməkdaşlar, keçəcək, girəcək, keçəcək, vəkilsiz keçəcək, girəcək. Keçəcək, uşaqlar, biraz tez, biraz tez uşaqlar. Telefonlar zəhmət olmasın. Şimdi bu çox. Zəhmət olmasın, keçin xanım siz. Keçin, keçin. Xanımlar, sonra da gözləsinlər. Telefonu da gözləsinlər. Üstünüzdə mavi telefon, metal əşyə varsa qoyun. Keçin, mavi zəhmət olsun telefon. Metal əşyə varsa qoyun, üstünüzdə səs eləməsin. Bağlı bax, tam şey. Keçin, bax, bax, üstünün metal əşyə varsa. Baxın, bağlı. Şəxsiyyət təşkilatı sonra gəlir. Kim gəlir? Aydın Bey, düşün. Gəl. Zəhmət olmasa aşağı düşürsün. Zəhmət olmasa aşağı düşürsün, geçirəsin aşağı. Geçirəm, kim gəlir? Aman, gəlir. Sandozdan soracaq. Aşağı düşürsün, gəlir. Siz də həmə verilmişsiniz. Vəkilin gəlməməyi ilə, gülməməyi ilə bağlı kim vermişsiniz? Vəkil girməli. Aşağıda gözləyəm, geçirəsin aşağı düşürsün. Bizi nəyə çəksiniz ki? Girirəsiniz, o da girirəsiniz. Zəhmət olmasa düşün aşağı. Aşağı düşün zəhmət olmasa. Keçin, qapın ağzını boşaldın. Keç sol tərəfə. Qapın ağzını boşaldın. Keçdi, daha çəkdi zonu, keçdi də. O maşın ki, qapıda durmur. Son olaraq onu bildirmək istəyirəm ki, Qiyas vəkili və anası ilə bir yerdə Baş polis idarəsinə girdi və biz burada gözləyirik, nə olacaq hələ bilmirik. Sonuncu olaraq vəkilini əvvəl buraxmadılar, sonradan Qiyasın təzyiqlərindən sonra icazə verdilər. İzləmədə qalın, hörmətlə.